Salam. Bugün mən sizə modemdə portu necə açmağı, necə açmaq lazımdır onu başlamaq istəyirəm. Hal-hazırda mən öz modem, modem yox, məndə indi hal-hazırda routerdır. Routerdan istifadə edirəm. Router, həmin routerda portu necə açırlar onu başlamaq istəyirəm. Belə deyək, birinci növbədə daxil oluruq biz həmin routerimiza. Mən reklam xatirinə yox, mən indi adı görsəniz hansı routerdan istifadə edirəm. Bu routerda ilk növbədə daxil oluruq. Routerda forward port yönləndirmə. Port yönləndirmə adlanan bir şey var. Burada mən də bu portu açmışam, indi portu ləğv edirəm və bir daha qoyacağam, indi göstərəcəm sizə necədirlər. Məsələn, mən hal-hazırda öz telefonumda, telefonuma sadəcə IP vermişəm. Mənim telefonumda bir kamera proqramı var. Yəni uzaqdan o kameranı qoşub nəzarət etmək üçün bir proqramdır. Bu proqrama qoşulmaq üçün mən həmin telefonda həmin proqramın verdiyi portu modemə qoyum. Modemə qeyd eləməliyəm ki, modem tanısın onu. Bu üçün edirəm. Add new service port. Mən bilirəm ki, indi mən 80-80-ci portdur. Yenə bir daha daxil edirik. Qeyd edirəm həmin hansı avadanlıqda olan IP-ni. Mən bilirəm ki, o məndə belədir. Portda TCP port mənə lazımdır. Status enable, yəni qoşuldu. Save. Bu qədər. Yəni portun açılması bu qədər sadədir. Və yoxlamaq, port açıldı, açılmadı və yaxud işləyir, işləmir. Bunun üçün məsələn girir toip.ru saytına və buradan belə deyə yoxlamaq olur. Port açıldı, açılmadı. Pravyarka port parta. Məsəl üçün mən bayaq açdığım port hansı idi? 80, 80, 80, 80. Proverit. Port открыт. Yəni ki, bu port açıldı. Həmin porta qoşulmaq üçün nə edirik? Məsələn, gördüyünüz kimi 100-cü IP-də port 80-80-dir. Bu üçün yazırıq belə məsəl üçün 192.180.100 100 2.80-80-ci port və Enter. Mən indi həmin avadanlığımın belə deyək qoşuldum həmin avadanlığıma. Nümunə üçün real olaraq göstərim sizə. Bu necə işləyir? Destroyer Flash. Mən rejim prosmotu. Baxın. Bu həmin kameradır. Həmin kameranın çəkərək sizə göstərdiyi gibi. Bu işləyir, bu kamera hal-hazırda işləyir, 80-80-ci portda. Bir bu qədər sağda.